Demək olar ki, hər gün narkotik vasitələrin alışı satışı ilə məşğul olan şəxslər məsuliyyətə cəlb olunur. Amma bu vasitələri cəmiyyət arasında kütləvi yayanlar bugün də var. Həmin şəxslər öz çirkin niyyətlərini bu dəfə uşaqlar arasında yata keçirməyə cəhd ediblər. Əlim mən uzadı ki, ay uşaq konfet istəyir. Mən qaçdım mamanın yanına. Sən nə dedin sənə konfeti uzadandır? Heç nə demə, mamanın yanına qaçdım sizə. Hardan bildin o narkotik deyə, nəyə oxşuyurdu o belə? Oxşud belə bir dənə uzun konfet idi, üstünə də paraşok. Gecə saatlərində mənim də qoca kişi gəldi, dedi ki, ömrü özüm rəqdim də konfet göstərdi ki, istəyirsən, mən dedim, yox. Sonra da ki, sonra getdi onun dalınca, bir dənə də Cəmil adlı uşağa gəldi təkliflədi ki, sən də istəyirsən, sonra həmin məhlədə təkliflədi. Az yaşlı olduqları üçün uşaqların üzlərini göstərə bilmirik. Bu uşaqların valideynləri iddia edir ki, alt adına bax, yaxşı olacaq, konfet saqqızdır deyən şəxs onlara narkotik vasitə təklif edib. Bu təklifdən imtina edən az yaşlılar dərhal valideynlərini məlumatlandırıb. Hadisə dünən axşam saatlarında Xırdalan şəhəri, AF yaşayış kompleksi 11-ci küçədə yerləşən yaşayış binasının qarşısında olub. Oğlum zəng vurdu qorxa-qorxa ki, mama uşaqlar kimsə bizə uşaqlara kiçik həbirlər təklif eləyir, rəngli-rəngli. Yoldaşımı tez aşağı göndərdim, ona kimi artıq onlar getmişdilər. Ümumiyyətlə, bizdə bloklarda belə bir şeylər olur. Yəni, gəh versabetlər oğurlanır, gəh şiprislər tapılır. Göstərilən yumru-yumru həbirlərdən idi. Yəni, yumru rəhli-rəhli həblərdən deyilənə görə olub. Saat 10 radələri olardı, axşam tərəfi. Elə padizdən çıxırdıq uşaqlarla, uşaq məndən biraz tez çıxdı. Bir də mən çölə çıxanda gördüm ki, bir yaşlı kişi uşağıma, oğluma nəsdə uzadır əlində. Amma konfetə bənzəmirdi, belə uzun bir şeydi. Prostu qaranlıq idi deyə tam görə bilmədim. Yaşayış binasının kamera görüntülərində gecə saatlarında uşaqlara dırnaqarası konfet təklif edən həmin şəxsin görüntüləri bu cür qeydə alınıb. Bina sakinləri iddia edir ki, məhəllələrində narkotik vasitə aludəçisi olan şəxslərə tez-tez rast gəlirlər. 3 gün bundan qabaqdır mən evə qayıdanda gördüm ki, 2 nəfər o skamikada oturub. Hərəkətlərindən bilinirdi ki, ya sərxoşdular, ya da narkomanda, çünki elə normal hərəkətlər deyildi. Mən belə əl elədim, o bolimini, normal mi, görkəmi olan. Dedim ki, apar bunu, uşaqlar qorxur da, velosipedlə sürürlər ora-bura, donub qalmışlar uşaqlar da burada. Mənə belə deyirlər, ay xala, ay bibi, qorxuruq deyir, o gəzir ora, bura, başını döyür, divara döyür, ora vurur, başını yumruqlayır. Faktla bağlı Daxili İşlər Nazirliyindən bildirildi ki, fakt nəzarətə götürülüb, araşdırmalar aparılır. Əhməd Məmmədov, Mirəziz Mirəloğlu, ATV Xəbər.